Salam, hər vaxtınız xeyirli olsun əziz tamaşaçılar. Müzakirə saatında xoş gördük hər birinizi. Sizinlə mən Elçin Rəhimzadə və verilişimizin bugünkü qonağı iqtisadçı alim Nazim bəy Dəmirlidir. Nazim bəy, xoş gəlmişsiniz. Xoş gördük. Nazim bəy, ölkədə baş verən son olaylara sizin münasibətinizi öyrənmək istəyərdik. Ötən aylar ərzində tendensiyaya baxsaq, ölkədə nə baş verir? İqtisadiyyatımız hansı durumdadır? Bizi yaxın gələcəkdə nə gözləyir? Yeni inflyasiya, iqtisadi tənəzzül yoxsa başqa nələr? İlk öncə elə deyim ki, elə bir problem görmürəm. Əsas ölkənin iqtisadiyyatı neftdən asılı olduğuna görə neftin qiyməti son aylarda müsbətə doğru gedir. 9 ayın yekunlarına həsr olunmuş Nazirlər Kabinetinin geniş iclasında ölkə başçısı təbii ki, müxtəlif rəqəmləri sadaladı. O cümlədən makroiqtisadi göstəricilərin müsbət olduğu anlaşılır və Azərbaycan iqtisadiyyatının gəlir hissəsi, yəni dövlət büdcəsinin gəlir hissəsinin yerinə yetirilməsində heç bir problem yoxdur. Vergilər Nazirliyinin xəttindən proqnoz 100%-dən yuxarı icra olunub, Gömrük Komitəsinin xəttindən. Bunun təbii ki, artımlar var, bunun da bir çoxu iqtisadiyyatın şəffaflanmasından bağlıdır. Qeyd edim ki, mən xüsusilə Vergilər Nazirliyinin son aylarda apardığı islahatların müsbət nəticə verəcəyinə əminəm. Çünki gömrükdə baş vermiş əvvəlki illərdə dövlət büdcəsindən yayınmaları görünür ki, Vergilər Nazirliyində yeni statistikanın yenidən Vergilər Nazirliyinin xətti ilə aparılması da öz müsbət rolunu oynayır. Çünki siz bilirsiniz, yeni Nazirlər Kabineti müəyyən olunduğundan zaman, baş nazir təyin olunduqdan sonra buna qədər də bir sərəncam olmuşdu ölkə başçının və idxal statistikasının həm də Vergilər Nazirliyi xəttindən aparılması. Mən bunu həmişə təşviq etmişəm ki, iqtisadiyyatda şəffaflıq önəmli rol oynayır və bizim əsas problemimiz əslində vətəndaşlar olaraq qiymət artımıdır, monopoliyadır. Bu problemlər əslində gömrükdən qaynaqlanan problemdir. Xüsusilə ölkə başçı bir neçə buna bu məsələyə diqqət ayırıb. O baxımdan mən gözləyirəm ki, bu islahatlar daha da dərinləşəcək. Gömrük komitəsi bir komitə kimi ləğv olunmalıdır. Qonşu Gürcüstandakı iqtisadi islahatların biz təməlinə baxsaq, özünə baxsaq, biz görərik ki, əslində bu proseslər indiki şəffaflıq, o zaman Gömrük Komitəsinin ləğvindən Dövlət Sosial Müdafiə Fondu orada da var idi. İkili mühasibatı ləğv etmək üçün əmək haqqından tutulan vergini və sosial sığorta haqqını stabilləşdirmək üçün, bir optimallaşdırmaq üçün orada bu addımlar atıldı və sosial sığorta ödənişləri əslində gəlir vergisi ilə birləşdirilərək 20% həcmində sosial vergi tətbiq olundu. Yəni bizdə büdcənin gəlir hissəsi dedikdə vergilər nəzərdə tutulur. Ancaq çox təəssüf edirəm ki, vergi yığımı ilə bağlı ölkədə həm Gömrük Komitəsi vergi yığmaqla məşğuldur, yəni idxaldan əlavə dəyər vergisi və aksiz vergiləri. Üstəgəl, sosial sığorta haqqı adı altında əslində vergi yığmağı, əmək haqqından tutulan sosial sığorta haqqı o zaman sosial sığortadır ki, o öz-özünü maliyyələşdirsin. Ancaq dövlət büdcəsindən o dotasiya alırsa Dövlət Sosial Müdafiə Fondu, deməli bu vergi növüdür, büdcə vəsaiti hesabına o qarşılanır. Bu baxımdan mən hesab edirəm ki, bu struktur islahatları davam etməlidir və Gürcüstan, yenə də Gürcüstandan misal gətirirəm ki, Gürcüstanın dövlət büdcəsinin gəlirlər hissəsinin 95%-i vergilər hesabına formalaşır, ancaq bizdə bu rəqəm 40%-in aşağısındadır. Bu baxımdan mən hesab edirəm ki, bu islahatlar aparılmalıdır. Gömrük Komitəsi komitə kimi ləğv olunub, onun funksiyaları, prosedur funksiyaları qalmaqla vergi yığma funksiyaları verilməlidir Vergilər Nazirinin, o cümlədə Dövlət Sosial Müdafiə Fonduna. Vahid bir struktur yaradılmalıdır. Bu, həm qeyri-neft sektorunda gəlirlərin artmasına, həm kölgə iqtisadiyyatının azaldılmasına, həm də şəffaflığın artılmasına gətirib çıxardacaq. Ona görə mən bir deyək ki, ölkə başçısının dediklərini bir daha vurğulamaq istəyirəm ki, inflyasiya dərəcəsi düzdür. Bu müxtəlif şübhələri doğurur insanlarda. Çünki Statistika Komitəsinin inflyasiyanı yoxlamaq, təqdim etmək
deyək ki, metodologiyası doğru deyil və o istehlak səbətində çox sayda mal və xidmətlər olduğuna görə ümumi rəqəm azalır, ancaq faktiki olaraq gündəlik istehlak etdiyimiz malların deyək ki, qiymət artımı iki rəqəmlərlə ifadə olunur. Bu baxımdan vətəndaşlarda bu suallar yaranır. Mən ümid edirəm ki, bu məsələlər də öz həllini tapacaq. Ona görə bir talatumlar və yaxud da intonasiyada deyilən sözləri mən qəbul etmirəm bu mənada ki, elə bir ciddi problem yoxdur məncə ölkədə. Düzdür, problemlər, təbii ki, bəzi problemlər qalır monopoliyayla bağlı, digərlərlə bağlı, hansını ki, biz növbəti suallarda yəqin cavablandıracaq. Mənim keçmiş seçicilərimdən ən azı 10 nəfərə yaxın şəhər dairəsi zəng edib, yazıblar ki, bizə də 90-cı illərdə güya keçmiş pulla 50 min sığorta pulu almışız deyirlər. İndi sizə 11 min manat verilməyəcək deyirlər və məsləhət istəyirlər. Bu, böyük ayıbdır. Bu, sizin statusunuzdan götürülmüş hissədir. Nazim bəy, sizcə nə baş verir? Şəhidlərə ayrılan qan pulunu məmurlar mı yiyib? Çox təəssüf edirəm ki, bu ajataj yaranıb bu məsələnin ətrafında. Ancaq bu ajatajı yaranan əslində dövlət orqanlarıdır. O cümlədən dövlət sığorta agentliyi deyək, dövlət sığorta şirkəti, belə bir şirkət var. Çünki hərbiçilərin sığortalanmasını dövlət sığorta şirkəti həyata keçirir. Və çox təəssüf edirəm ki, bu ölkə başçısının bu humanist addımı, hansı ki, əslində şəhidlərə verilməli olan, şəhid ailələrinə verilməli olan bu kompensasiya 11 min manatla bağlı sərəncam çıxdıqdan sonra da belə, əslində bu prosesin arxasında bir nizam-intizamsızlıq mövcuddur. Deyək ki, hökumətin daxilində bir deyək ki, inteqrasiya yoxdur bu məsələdə. Qurumlar arası razılaşma əldə olunmur. Çox təəssüf edirəm ki, sərəncam verildikdən sonra, sərəncam hazırlayana qədər bu məsələlər həll olunmalı məsələlər qalıb sonraya. Mən xatırladım ki, biz Milli Məclisdə olarkən 2006-cı ildə qanuna dəyişiklik olan zaman, o zamana qədər xatırladım ki, şəhid ailələrinə verilən müavinət təqribən 1100 manat civarındaydı və bizim təklifimizlə bunu biz təklif etmişdik, bunu 100 dəfə artırmaq lazımdır. Yəni, Azərbaycanın mövcud iqtisadi vəziyyətinə, müharibə edən ölkəyə yaraşmayan bir rəqəmdir. Çox təəssüf ki, bunu hökumət qəbul etmədi və 10 dəfə artırmalı oldu. Mən əvvəllər də qeyd etmişəm, indi də qeyd etmişəm ki, edirəm ki, əslində bu bizim Qarabağda müharibə aparan birinci müharibəni uduzmuş ölkə üçün həm də iqtisadi vasitə olaraq hərbiçi əmin olmalıdır ki, əgər o döyüşdə və yaxud müharibə şəraitində vəfat etmiş olsa, onun ailəsi təminatsız qalmayacaq. Dövlətin üzərinə düşən bir həm mənəvi öhdəlikdir, həm də maddi öhdəlikdir. Çox təəssüf ki, 90-cı illərdə 50 min manat, yəni o zaman köhnə manatla, xalqın dilində desək 5 şirvan verilmiş pulu, bunu hərbiçinin ölümü ilə bağlı şəhidlərin qan pulu adı altında deyək ki, sığorta haqqı kimi qiymətləndirilir. Çox təəssüf edirəm ki, bu insanlarda heç olmasa Əmək Sosial Müdafiə Nazirliyi utanmalıdır ki, elə bir sənət yayıblar. Bilmirəm, hansısa bölgənin bir Zaqatalaydı ya Balakənid bir xanımın şəhid anasının müraciəti əsasında güy ona verilmiş kimi göstərirdilər və 50 min manat, köhnə azəyən manat, bu təqribən 13 dollara yaxın vəsait edir. Bugünkü kursdan 20 manatdır. Yəni, bu dərəcədən mi dövlət kasıbdır ki, 11 min manatı verməmək üçün belə bir bəhanə uydurulur ki, 90-cı illərdə 50 min manat sığorta haqqı verilir. Yəni, bu belə deyək, yaraşar mı belə dövlətin şəhidlərə münasibətinə, dövlətin insanların şəhid ailələrinə münasibətinə? Çox təəssüf edirəm ki, bunun müzakirə olunması belə bizim üçün utanc vericidir. Bu rəqəm həqiqətən də mən hesab edirəm ki, 11 min manat əslində çox aşağı rəqəmdir. Mən müxtəlif ölkələrdən araşdırma aparmışam. Amerika Birləşmiş Ştatlarında bu rəqəm 250 min avrodur, dollardır. Çox üzr istəyirəm. Digər ölkələrdə, İtaliyada 120 min. Hətta belə ən zəif son zamanlar müharibə aparan Ukraynada hansı iqtisadi vəziyyətləri
zəifdir. 50 min dollardan yuxarıdır. Hətta belə qeyd edək ki, belə əlavə onu edim ki, bu ölkələr ona görə vermirlər ki, onlar varlıdırlar və yaxud kasıbdırlar və yaxud müharibə aparırlar. Bu hərbiçinin həm də dediyim kimi gözünün arxada qalmaması. Yəni vətən təbii ki, sevgidən, məhəbbətdən və patriotik hisslərdən ibarətdir. Yəni bunu qorumaq hər bir vətəndaşın borcudur. Ancaq eyni zamanda indiki bazar iqtisadiyyatı şəraitində gənc vətəndaş hərbiyə gedən zaman ondan əvvəlki insanların, şəhid ailələrinin başına gətirilən müsibətləri görərək deyək ki, bu və ya digər formada hərbidən yayınmağa üstünlük verəcək və yaxud müharibə şəraitində atışma zonasını tərk edəcək. Mən hesab etmirəm ki, azərbaycanlılar bunu edəcəklər, ancaq bu ehtimal da yüksəkdir. Bu baxımdan hərbçilərin həm maddi təminatı yüksək olmalıdır, həm onlara bir dəfəlik deyək ki, bu mənada qan pulu ilə bağlı deyirəm. Mən arzu edərdim ki, bizim əskərlərimiz, zabitlərimiz hamısı sağ-sağlam xidmətlərini başa çatdırsınlar. Ancaq heç kəs istisna etmir ki, Ermənistanın tutduğu mövqe ancaq müharibə yolundan torpaqları azad etməyə imkan verir. Yəni, Ermənistanın başnaziri Nikol Paşinyanın açıqlamaları ki, Qarabağ heç vaxt Azərbaycan torpağı olmayacaq, ermənilər ikinci bir genosidi dırnaq arası yaşamaq istəmirlər. Bu fikirlər bir də onu deməyə əsas verir ki, sülh adı altında torpaqlarımızın Ermənistana verilməsi prosesi, yəni Ermənistanın arxasında duran ölkələrin vasitəsilə, Ermənistanın özünün vasitəsilə Qarabağda olan erməni vətəndaşlarının Azərbaycandan bir dəfəlik hüquqi olaraq çıxmasını, faktiki çıxıblar, hüquqi olaraq çıxmasını tezləşdirmək istəyirlər və bunun üçün də Azərbaycanın yeganə yolu hərb yolundan torpaqlarını işğaldan azad etməsidir. Bu hüquq Azərbaycana verilib. Bu hüquq 75-ci ilin Helsinki bəyannaməsi ilə təsbit olunub. Sərhədlərin toxunulmazlığı haqqında konvensiyaya biz qoşulmuşuq. Hələ BMT-nin qərarlarını mən sadalamıram. Bu və ya digər formada Azərbaycan təbii ki, mən arzu edərdim tez bir zamanda antiterror əməliyyatı aparıb ilk olaraq Qarabağ ətrafı rayonları işğaldan azad etməlidir. Sonra təbii masa arxasında Qarabağın Azərbaycanın daxilində hansı muxtar statusa məxsus olmasını müzakirə edib tamamlamalıdır bu işi. Ona görə qanpulu məsələsində çox ciddi olaraq səhvə yola verənlər var. Bu ilk növbədə Dövlət Sığorta Şirkəti, Əmək və Sosial Müdafiəsi Nazirliyi və Müdafiə Nazirliyinin müxtəlif qurumları. Mən hesab edirəm ki, bu məsələdə həm də bizim hörmətli millət vəkilləri, sosial siyasətə cavab verən şəxslər doğrudan da özlərinə düşən öhdəlikləri yerinə yetirməmiş olaraq qalanlar. Atahan Dəmir Sənaye Metallurgiya Müəssisəsinin fəaliyyətinin iflic olması ilə bağlı saytların biri sizə istinadən belə yazırdı. Günlərin bir günü Bakı Steel Company-nin rəhbəri Rasim Məmmədov və ya ona oxşar birisi qoçu dəstəsi vasitəsilə istehsalımızı dayandıra bilər və dövlət onları heç nə edə bilməz. Suallarımız belədir. Belə görünür ki, Azərbaycan dövləti bəzi məmurlardan daha gücsüzdürmü, güclüdürmü? Bunun səbəbi nədir? Mən onu qeyd edim ki, bu proses 2012-ci ilin yayında baş verib. Bizim və bizim müəssisəyə oxşar müəssisələrin, 20-yə yaxın müəssisənin istehsal sahələri belə demək, zor gücünə bağlanıb. Düzdür, biz həmin gündən hüquq mühafizə orqanlara müraciətlər etmişik, məhkəmələrə müraciət etmişik. Yeri gəlmişkən məhkəmə prosesi yenə də davam edir. Hələ ki, apellyasiya məhkəməsi instansiyasını keçə bilmişik. Bu illər ərzində çox təəssüf ki, məhkəmələr də, belə demək olsa, ədalətli mövqə tutmayıblar. Bu baxımdan siz təsəvvür edin, eyni hüquq vəzifə daşıyan, dövlət qarşısında eyni öhdəliyi olan bir şirkət, kommersiya şirkəti, digər şirkətlərin, eyni hüquq və vəzifə daşıyan şirkətlərin istehsal sahələrini bağladır. Yəni, zor gücünə bağladır və bundan şikayətlər araşdırılmır. Bu, ona dəlalət edir ki, həmin bu işi görən şəxslərin arxasında təbii ki, dövlət resurslarını
o şəxsi resursu kimi istifadə edən insanlar var, məmurlar var. Bu baxımdan mən hesab edirəm ki, bu uzun müddət bu davam etsə də, bir neçə il, 4 il, təqribən 4 il yarım bu proseslər davam etdi. O baxımdan deyək ki, bu prosesin belə uzanması da əslində ölkə başçısının çıxışına qədər, yəni sizi xatırladım ki, bir neçə il bundan qabaq ölkə başçısı Sumqayıtda müxtəlif şirkətlərin açılışında çıxış edən zaman onu dedi ki, Azərbaycan sahibkarlarına qarşı bu tipli addımlar atanlar Azərbaycan dövlətinə xəyanət etmiş olurlar və məmurlara ciddi tapşırıqlar verdi. Yeri gəlmişkən, bütün görüşlərində, sahibkarlarla bütün çıxışlarında, regionlara səfərlərində, Nazirlər Kabinetinin iclaslarında, hər bir yerdə ölkə başçısı təbii ki, sahibkarlara maddi, siyasi və mənəvi dəstək etdiyini nümayiş etdirir. Və biz də bunu əyanı olaraq görürük. Ancaq çox təəssüf ki, Azərbaycan bazarı məhdud bazar olduğundan, həm də müxtəlif məmurlar, belə deyək ki, dövlət işini elə-belə vaxt keçirmək üçün, əslində öz bizneslərini idarə etmək üçün dövlət işinin, dövlət resurslarını istifadə edirlər. Bu məmurlar heç bir vaxtı nə gəlir deklarasiyası veriblər, nə əmlakları haqqında ictimaiyyətə məlumat açıqlayıblar. Ona görə biz ictimaiyyət olaraq onların nə dərəcədə sahibkar və yaxud nə dərəcədə dövlət məmuru olduğunu bilmirik və korrupsiya haqqında qanunun tələbləri pozulur. Bu baxımdan Atakan Dəmir Sənayeyə də, yəni dediyim kimi, xatırladım ki, bu Türkiyə-Azərbaycan birgə müəssisəsidir. Onun kapitalı, nizamnama kapitalı Azərbaycan Respublikasının investisiyaların qorunması haqqında qanuna uyğun qorunur, xarici investisiyalar haqqında qanuna və çox sadə yolla biz təbii ki, beynəlxalq məhkəmələrdə Azərbaycan dövlətini şikayət edə bilərdik. Ancaq biz buna getmədik. Təbii ki, müxtəlif strukturlara, hüquq mühafizə orqanlarına və ölkə rəhbərliyinə müraciətdən sonra bu işlər biraz yavaşıdı və deyək ki, Bakı Stil deyilən kampaniya bu işləri boynundan atdı ki, güya bunlar bu işlə məşğul olmurlar. Ancaq hamı bilirdi ki, hamı görürdü, video çəkilişlər var həmin Bakı Stilin adamlarının, avtomobillərinin logosundan həmin müəssisələrə baskın edənlər. Bu şikayətlər araşdırılmadı. Çox təəssüf edirəm ki, bunun üzərindən kifayət qədər sükutla keçirildi. Mən fürsətdən istifadə onu deyim ki, bu əslində Nazim Bəy Dəmirlinin və yaxud digərinin problemi deyil. Əslində ölkəyə investisiyanın gəlişinin əngəllənməsi, Azərbaycanın müxtəlif beynəlxalq reytinqində geri düşməsinin də Bakı Stilin bu deyək ki, reyder hücumlarının böyük rolu oldu. Yəni, o 2012-dən sonra Azərbaycanda iqtisadi dözümlülüklə bağlı reytinglər azalmağa başladı və təbii ki, xarici şirkətlər, o cümlədən daxili şirkətlər Azərbaycanın investisiya qoymağa risk etmədilər. Azərbaycandan xeyli xarici şirkətlər getdi. Azərbaycan iş adamları həmin ildən başlayaraq qonşu Gürcüstana, Ukraynaya, Rusiya, Qazaxıstana və Türkiyəyə daha böyük həcmdə investisiya çıxarmağa başladılar. Çünki adamlar baxırlar, görürlər, əgər istehsal sahəsində bir zorla gəlib kimsə qapalırsa, buna dövlət reaksiya vermirsə, hüquq mühafizə orqanları reaksiya vermirsə, heç kəs sığortalanmayıb ki, onun biznesini sabah kimsə almayacaq. Bu baxımdan dövlət mənim fikrimcə seçim etməlidir. Ya azad sahibkarlıq və vergi gəlirlərinin çoxalması, dövlət büdcəsinin daha çox artması, iş yerlərinin daha çox çoxalması, o cümlədən dövlətin sosial yükünün azaldılması. Çünki işsizlik olan yerdə sosial müavinətlərə müraciət edənlər çoxalır, dövlətin yükü artır. Ya bu yolu seçməlidir, ya da ki, məmur sahibkarlığını dəstək verməlidir. Mən güman etmirəm ki, ölkə başçısının strategiyası ondan ibarətdir ki, məmur sahibkarlığı inkişaf etsin. Ölkə başçısı bütün sahibkarlığın eyni hüquq və vəzifə daşımalarını və hamının məmurların son bir daha xatırladım ki, ölkə başçısının çıxışı oydu ki, kimsə güvənirsə ki, hansı məmur onun biznesini, deyək ki, onun patronajlığı altında biznesi inkişaf ediləcək, başqalarının hüquqlarını azaldacaq, vergidən yayınacaq və digərləri. Çünki məmur sahibkarlığı kölgə iqtisadiyyatını yaradan əsas amildir. Rəqabət mühitini pisləşdirən əsas amildir.
deyək ki, korrupsiyanın rüşvəti çoxaldan əsas amildir. Ölkənin imicinə mənfi təsir edəndir. Yəni məmur sahibkarlığı ümumilikdə ləğv olunmalıdır. Bu baxımdan ölkədə bir seçim olmalıdır. Ya normal sahibkarlıq, ya məmur sahibkarlığı. Çox təəssüf edirəm ki, hələ də məmur sahibkarlığı ümumi sahibkarlığa qalib gəlməkdə davam edir. Ümid edirəm ki, bu yaxın aylarda, yəni buna tamamilə deyək ki, son veriləcək. Çünki məmur əgər vaxtının bir çox hissəsini, əsas hissəsini öz biznesini idarə edilməsində keçirirsə, o dövlət işindən heç vaxt məşğul olmayacaq. Və dövlət işini ikinci plana keçirəcək. O zaman da insanların hökumətdən narazılığı artacaq, sosial problemləri artacaq və ikinci də dediyim kimi kölgə iqtisadiyyatı artacaq və vergidən yayınmalar çoxalacaq. Çünki xırda sahibkarın, orta sahibkarın, məmur olmayan insanın vergindən qaçmaq şansı yoxdur. Ancaq böyük şirkətlərin, böyük holdingların hansının ki arxasında məmurlar durur, onların çox rahat, deyək ki, həm hüquqi baxımdan, həm də faktik Azərbaycan reallığı baxımdan həm vergidən yayınmaq imkanları var, həm deyək ki, rəqabət mühitini pisləşdirmək, kiminsə lisenziyasını dayandırmaq və digər-digər bu tipli məsələlər, hətta belə müəssisələrə reydir hücumu həyata keçirmək və müəssisəni zorla bağlamaq imkanları olub. Yəni, bu yaxın bizim başımıza gələn problemin də kökündə budur. Bizdə bankçılıq yox, sələmçilik var. Neft fondu da qızıl alıb yığır. Ölkədə kredit faizlərini illik 3-5% səviyyəsinə endirmək potensialı olduğuna baxmayaraq, xalqın pulu xaricdəki maliyyə instrumentlərində 1% ətrafında gəlir verir. Sizcə çıxış yolu nədədir? Mən bu mövzu ilə bağlı kifayət qədər davamlı olaraq danışıram. Və ümid edirəm ki, 2009-cu ildə iqtisadi böhran zamanı, birinci iqtisadi böhran zamanı, ölkə başçısının dediyi hələ də ki, müxtəlif həm neft fondunun, həm də Mərkəzi Bankın rəhbərliyinin yaddaşında olsun. Çünki o zaman deyilmişdi ki, xaricdə saxlanılan vəsaitlərin bir hissəsi, hansı ki, real sektora lazımdır, o Azərbaycana gətirilməli və kommersiya banklarına ucuz faizlə, uzun müddətli verilməlidir ki, onlar da öz növbəsində real sektora versinlər. Bugün Azərbaycan vətəndaşı deyir ki, bizim xarici maliyyə instrumentlərdə 50 milyarda yaxın dollar vəsaitimiz var. Ancaq biz həm də qürurlanırıq ki, biz xarici ölkələrə borc veririk. Ancaq ölkə daxilində sahibkar 18-24% arasında biznes krediti ala bilər. İstehlakçılar və sadə vətəndaşlar hətta 30%-dən yuxarı məcbur qalarlar illik olaraq. Deyək ki, o kreditlərdən faydalansınlar. Bu da borc yaradır, bu da qaytarılmayan kreditlər yaradır, bu da bank sektorunun, deyək ki, rəqabətli işləməyinə maneə törədir. O baxımdan mən hesab edirəm ki, bizim o cümlədən, siz bilirsiniz ki, ilbəil neft fondu müəyyən rəqəmlər açıqlayır. O rəqəmlərdən bəlli olur ki, idarə etmədən olan, deyək ki, gəlirlər heç bir faizdən yuxarı deyil. Bəzi vaxtlar, xatirinizə salın, bir neçə il bundan qabaq 0.85% illik olaraq gəlir əldə edilmişdi. Onu qeyd edim ki, misal üçün, Rusiyanın VTB bankına qoyulan vəsait, yəni 500 milyon bir neçə il bundan qabaq depozit qoyulmuşdu, onun gəlirliyi təqribən bu rəqəmlər civarındadır, təqribən 1% civarındadır. Ancaq Azərbaycanın kommersiya banklarında dediyim kimi vətəndaşlarımız bunu ala bilmirlər, aşağı faizdən. Təbii ki, o zaman sahibkar rəqabətli mal istehsal edə bilmir, dünya bazarına çıxa bilmir. Ölkə daxilində borçlanma çoxalır, qaytarılmayan kreditlər çox. Onun baxımından ipoteka məsələləri, mənzil problemləri, bütün hamısı bank sektoruna bağlıdır. Mən hesab edirəm ki, Azərbaycanın kifayət qədər potensialı var ki, o vəsaitləri Azərbaycanda korporativ idarə etmə mədəniyyəti yüksək olan banklara aşağı faizlə, illik həmin o 1%, 2% hardır ki, gəlir verir, o faizlə versinlər, o faizin üzərinə 3-4% marja kommersiya bankları qoysun və real olaraq bank faizlərini 5%, 6% civarına salmaq mümkündür. Yəni, bu Azərbaycan iqtisadiyyatına yeni nəfəs verər, qeyri neft sektorunun inkişafını, təkamülünü daha da sürətləndirər. Çünki maliyyə sektorunun, bank sektorunun ümumi daxili məhsulda iştirakı Azərbaycanda çox aşağıdır. Təsəvvür edin ki, Beynəlxalq Bankın təcrübəsini biz gördük. 100 milyonlarla kredit girovsuz verilib. Onların da çoxu qaytarılmalı.
Belə olan şəraitdə təbii ki, Mərkəzi Bank öz rezervlərini və neft fondunun rezervlərinin müəyyən hissəsi Azərbaycan iqtisadiyyatına qoyulmalıdır. Azərbaycan iqtisadiyyatında bu əlavə bir canlanma yaradar və sahibkarlığa uzun müddətli istehsal sahələri açan şəxslərə, yəni 5 ilə, 10 ilə və davamlı olaraq daha uzun müddətə. Çünki neft fondunun özünün qoyduğu vəsaitlər xaricdə eləsi var ki, 15 ildən yuxarı qoyulur. Yəni, kim ona qarantiyə verir ki, o qoyulan vəsaitlər Amerika qiymətli kağızlarında və yaxud da Avropanın qiymətli kağızlarında sabah onlar kağız parçasına çevrilməsin. Bu baxımdan mən demirəm ki, bu pulu paylamaq lazımdır, heç vaxt. Ancaq Azərbaycan sahibkarına, Azərbaycan vətəndaşına daha ucuz resurslara çıxışını təmin etmək lazımdır. Bu ölkənin inkişafını stimullaşdırar, bu ölkədə deyək ki, varlanmanı şərtləndirər. Yəni, ölkənin vətəndaşları nə qədər varlı olsalar, bir o qədər dövlətin var olur. Bugün bizim qürurələnməyimiz ki, 50 milyard xaricdə pulumuz var, yəni bu heç nə demir. Ölkənin vətəndaşı əgər pula ehtiyacı varsa və bu pulu rahat gedib bankdan götürə bilmirsə, aşağı faizlə, öz gəlirinə uyğun olaraq, təbii ki, bu ölkənin varlığı deyil. Yəni, bu görünən varlıqdır, kağız üzərində olan varlıqdır. Müxalifət daxilində də ciddi problemlər yaşanır. Bir qrup ölkədə etiraz aksiyaları keçirmək tərəfdardır, digəri isə mitinglərə ehtiyac olmadığını deyir. Qurban Məmmədov bu prosesdə hamını günahkar çıxardır. Çoxları da ona qarşı gəlir. Ümumiyyətlə, prosesləri izləyirsinizmi? İzləyirsinizsə fikriniz nədir bu barədə? Mən o prosesləri ancaq Facebook şəbəkəsindən müxtəlif statuslar olanda, maraq olanda ötəri baxıram. Yəni, mütəmadi mən heç kəs izləmirəm. Yəni, bu məna. Təbii ki, ictimai proseslərdən biz kənar deyilik. Azərbaycan dövləti, Azərbaycan xalqı bizə yad deyil. Və biz də fikrimizi, yəni dövlətin hansı işləri görməsini məsləhət olaraq bu və ya digər formada kütləvi informasiya vasitələrində, o cümlədən sizə də təşəkkür edirəm ki, buna mövzuya toxunmuşuz. Biz fikirlərimizi deyilik. Bu dediyimiz fikirlərimiz əslində Azərbaycanın daha da inkişaf etməsinə, Azərbaycanın daha da demokratik olmasına, Azərbaycanın daha da varlı olmasına, Azərbaycanın daha da sabit olmasına xidmət edən fikirlərdir. O baxımdan, əgər demokratik institutlar nə qədər geniş olsa, bir o qədər də iqtisadi azadlıqlar daha da geniş olar. Demokratik institutlarda deyək ki, daha çox fikirli olsa, çox şaxəli olsa, bir o qədər də seçim imkanı vətəndaşlarda seçicilə yaranar. Bu baxımdan heç kəs inkar etmir ki, demokratik institutlar çox vacibdir. Ancaq bir məsələni qeyd edim ki, mən istərdim ki, bu tipli müzakirələr Azərbaycan dövlətinin parlament respublikasına keçidini təmin etsin. Çünki bizim indiki parlamentimiz, çox təəssüf edirəm ki, majoritar sistem olaraq qalır və Avropa Şurasına daxil olan ölkələrin içərisində yeganə ölkəyik ki, bizdə bu tip parlament tam majoritar seçki sistemi ilə əhatə olunub. Ona görə hökumətin formalaşmasında təbii ki, siyasi partiyaların rolu artmalıdır. Qalib gələn partiya hökuməti seçməlidir və hökumət də bir öhdəliyi yaranır. Yəni, bu demokratik, bizdə belə bir məsələ yaranıb ki, insanlar bilik səviyyə olaraq, görünüş olaraq xarici ölkələrdən nümunə gətirirlər, nümunə göstərirlər, deyirlər ki, niyə bu, məsəl üçün, Gürcüstanda bu belədir, bizdə belə deyil. Ermənistanda bu belədir və yaxud Avropada bu belədir, bizdə deyil. Ancaq bir şey yaddan çıxardırlar ki, bu ölkələrdə proporsional seçki sistemidir. Bu ölkələrdə proporsional seçki sistemindən əlavə, deyək ki, şəhərin meri seçki sistemindən formalaşdırılır. Bizdə icra hakimiyyəti başçısıdır. Ona görə icra hakimiyyətinin başçısı vətəndaşlar qarşısında, sakinlər qarşısında bir öhdəlik daşımır. Bu baxımdan biz əslində çalışmalıyıq bütün ictimai nüfuzu olan şəxslər də dövlət adamları da biz bu formanı keçirək. Çünki nə qədər kollegial qərarlar qəbul olunmuş olsa, bir o qədər dövlətin xeyrinədir. Bu baxımdan mən ilk olaraq Milli Məclisin, deyək ki, bəzən bu fikirlər səslənir ki, çox zaman Milli Məclisin yenidən seçilməsinə, növbədən kənar seçkilər. Mən bunun qatı əleyhinəyəm və hesab edirəm ki, vaxtında seçilməlidir. Ancaq ona qədər, təbii ki, bu müddət ərzində 2 ildən biraz çox vaxt qalır. Bu müddət ərzində təbii ki, parlament seçki sisteminə keçmək çox müsbət olardı. Bu, Azərbaycanın həm də ictimai nüfuzunun qalxması, həm də beynəlxalq
reytinglərdə qalxmasına bir şərait yaradardı. O zaman təbii ki, yeni sistemlə seçki keçirilərdi və bu sosial şəbəkədə, orada küçədə, nümayişlərdə olan problemlər, o proseslər, o diskussiyalar əslində gələrdi parlamentin içərisinə. Yəni, bu daha da məntiqli başa düşülərdi. O baxımdan mən hesab edirəm ki, qarşımızda duran vəzifə, yəni əslində dövlətimizin yəni dünyanın trendindən geri qalmamaq. Yəni bu mənada ilk olaraq Bakı şəhərinin merinin seçilməsini təmin etmək lazımdır. Bunun üçün qanuna dəyişiklik olmalıdır. Eyni zamanda dediyim kimi parlament seçki sisteminə biz keçməliyik, proporsional seçki sisteminə. O zaman da təbii ki, kim parlamentdə çoxluq təşkil etsə, o zaman o da hökuməti formalaşdırar. Bu baxımdan mən bir təbii ki, sırf siyasi funksioner deyiləm. Heç bir partiyada, heç bir mən deyək ki, bir vəzifə daşımıram. Bu ancaq bu ölkənin vətəndaşıyam. O cümlədən bu siyasi sistemə təsir edən, ictimai fikrə təsir edən insanların da deyək ki, fikirlərini izləməyə mən özümə borc bilirəm. Təbii ki, hər kəsin fikirlərində həm müsbət məqamlar var, həm mənfi məqamlar var. Daha çox bu tipli məsələlərdə mən daha çox intriqanı görürəm və daha çox subyektiv maraqları görürəm, marjinal maraqları görürəm. Bu siyasi partiyalara xas olan xüsusiyyətlərdir. Bu baxımdan mən bu fikirlərin hər hansı birinə qatılmaq niyyətim yoxdur və onları dəstəkləmək niyyətim də yoxdur. Ancaq bir vətəndaş olaraq mən arzu edərdim ki, Azərbaycan, çünki vətəndaşlar özlərini Avropanın bir hissəsi hesab edirlər, Avropa ölkələrinin əksəriyyətində, mütləq əksəriyyətində parlament sistemlidir. O baxımdan məmurlara münasibət də ondan qaynaqlanır və insanların gözləntiləri də ondan qaynaqlanır. Bakıda yağış yağanda hamı suların problemindən, yolların problemlərindən danışır, qaz kəsiləndə o mənada. Ancaq biz, təbii ki, vətəndaşlar olaraq, Bakı sakinləri olaraq öz merimizi seçmək imkanımızdan məhrumuq. Baxmayaraq ki, biz Avropa Şurasına daxil olan zaman bu barədə öhdəliklər götürmüşük. Mən arzu edərdim ki, bu öhdəliklər həmi seçki sistemindən bağlı öhdəliklərimiz var, parlament sisteminə keçmək, həmi də şəhərlərin, yəni paytaxt şəhərlərinin əsas olaraq mer institutunun yaradılmasında. Bu baxımdan mən arzu edərdim ki, bu iki hədəf yaxın illərdə həyata keçmiş olsun. O zaman bu siyasətçiləri adlarını çəkdiyiniz və çəkmədiyiniz insanların bu istiqamətdə o real olaraq, səmimi olaraq atacaqları addımları, onda mən səmimi qəbul edərdim. Ancaq çox təəssüf edirəm ki, izlədiyim, qarşıladığım əksər proqramlar, canlı yayımlar və digərlər ancaq marjinal xarakterlər daşıyır və bir qrup insanların öz şəxsi maraqlarına xidmət edən çıxışlardır. Nazim bəy Dəmirli, xalqı və ölkəni hazırki durumdan çıxartmaq üçün nəyəsə yeni bir ideya, yeni bir fikir təklif edə bilərmi? Mən əslində bu fikirlərimi öncəki sualda dedim, yenə də təkrar edirəm. Ölkəmiz şükür Allaha ki, pis yerdə deyil. Ancaq çox təəssüf ki, bəzi reytinglərdə, o cümlənin iqtisadiyyatla da bağlı, demokratik institutlarla da bağlı, biz arzu edərdik ki, daha yüksəklərdə olsun. Bu, həm ölkəni investisiya cəlb etməsi baxımından, həm hüquq və azadlıqların qorunması baxımından, həm insan inkişafı baxımından çox vacibdir. Bu baxımdan mən hesab edirəm ki, ilk olaraq yerli özünü idarə etmə orqanlarının, belə deyək ki, tam müstəqilliyini təmin etmək, çünki insanların bir çox sosial məsələləri və məişət məsələləri əslində icmalar səviyyəsində həll olunan məsələlərdir ki, bunlar sonradan şişərək ölkə səviyyəsinə gəlib çıxır. Və kütləvi informasiya vasitələrində bu məsələlər çox müzakirə olunur, insanlar bundan heyslənirlər. Yəni bu yerli idarə etmə dediyim kimi Bakı şəhərindən başlayaraq bütün iri şəhərlərdə bələdiyyə institutlarının və yaxud mer institutlarının tamamilə oturuşturması, o cümlədən Bakının əsas olaraq. İkinci olaraq mən dediyim kimi biz seçki sistemini proporsional seçki sisteminə keçirməliyik və Milli Məclisin deputatlarını biz partiya siyahalarından. Bu ümumi inkişafımız üçündür, bu gələcəyimiz üçündür. Hələ ki, demokratik ölkələr bundan başqa bir metod icad etməyiblər. Yəni,
biz nə qədər də desək, nə qədər də misal gətirsək, qərbdən, şərqdən və digər ölkələrdən, inkişaf etmiş ölkələrin hamısı bu yolu keçiblər. Ancaq çox təəssüf edirəm ki, bizim qonşu ölkələr, Gürcüstan və Ermənistan bunu qabaqladılar bizi, çox qabağa getdilər və bu baxımdan o ölkələrdə həm iqtisadi vəziyyət, həm iqtisadi artım tempi qeyri-neft sektoru o cümlədən, yəni belə deyək ki, bizlə müqayisə olunmaz dərəcədə şəffafdır və arzu edərdi ki, bu parlament seçki sistemi oturuşdurulsun Azərbaycanda və əslində biz 100 illiyimizi qeyd etdik bu il, Azərbaycan Cumhuriyyətinin yaranmasının 100 illiyi. Əslində, tarixə də geçsək, biz elan etmişik 92-ci ildə biz suveren dövlət olan zaman, əslində, Sovet İttifaqı dağıldıqdan sonra ikinci dəfə biz müstəqilliyimiz qazanan zaman bizim hörmətli həmkarlarımız, əvvəlki həmkarlarımız qəbul ediblər ki, indiki Azərbaycan dövləti, Azərbaycan Respublikası 18-ci ildə qurulmuş Azərbaycan Xalq Cümhuriyyətinin siyasi varisidir. Yəni, xatırlatmaq istəyirəm ki, o zamanda parlament tipli ölkə idi. Yəni, dövlətimiz parlament respublikası idi. Bu baxımdan bunun yenidən tətbiq olunmasının, yenidən bizim siyasətimizə gətirilməsi çox yaxşı olardı, çox yerinə düşərdi. Nazim bəy, təşəkkür edirik, vaxt ayırıb suallarınızı cavab edirsiniz. Sizə də təşəkkür edirəm, sağ olun. Bugünlük bu qədər əziz tamaşaçılar. Xatırladım ki, verilişimizin bugünkü qonağı iqtisadçı alim Nazim Bəydəmirli idi. Sağ olun, salamat qalın.